Qərardır ki, bu gün elə məhərrəmlik haqqında, Kərbəla hadisəsi haqqında söhbət eləyək. Təbii ki, sizi də maraqlandıran bəzi suallar, nöqtələr var idi ki, biz keçən dəfə müzakirə elədik. Bəlkə sizlə daha da canlı olar inşallah. Bəli. Üstadcan, əvvəla sizə təşəkkür edirəm, dəvətimizi qəbul elədiniz. Çox sağ olun. Və izləyiciləri də salamlayıram. Keçən səfər dərsimiz Kərbəla haqqında çox gözəl bir nöqtəyə gəldi və orada yarı Bəli. qaldı, qurtardı. Bəli. Bəli. Mən istəyərdim elə bir neçə mövzu hazırlamışdım, sizə təqdim edeyim. Bəli. Amma tam da istəmirəm tam sual cavab ola ki, sizi sual cavabın apardığı istiqamət aparam. Siz öz zehninizdə nəyi hazırlamışsa istəyirəm onunla danışasınız. Amma ilkin olaraq məsələn Kərbəla faciəsi, Kərbəla hadisəsinin Bəli. fəlsəfəsindən, mahiyyətindən 30 min insan necə oldu qəfildən insan qatil, imam qatil oldu, imam başı kəsməyə hazır oldu. Onların Kərbəliyə gətirən hansı səbəblər idi? Belə deyək, Kərbəladan qabaq nə yaşanmışdı? O insanları tam tarixi hadisəni demirəm ha. İnsanları ora gətirən hansı əməllər idi, hansı xasiyyətlər idi? Və yaxud 72 nəfəri o meydana gətirən hansı əməl idi, hansı ruhiyyə idi? Sonra ustad bir söz var ki, hər gün Aşura, hər yer Kərbəla. Deməli, bu bizə göstərir ki, ta bizim günümüzdə də o meydanlar açıqdır və 30 minə adamın siyah 30 minin dəstəsinə qoşulmaq təhlükəsi var bizdə. Bəli. Kərbəla varsa Yezidin qoşunu da var və yaxud 72 nəfərə qoşulmaq şansımız da var. Kərbəliyə insanı Yezidin yanına nə gətirir? İmam Hüseyn Əleyhisselamın yanına nə gətirir? Bu Çox sağ mövzuda bir də olun. Bəli. buyurun, buyurun, buyurun. Qoy mən əvvəl Bismillah deyim, xütbə deyim inşallah. Xütbə ilə başlayıb söhbətə. Belə söhbət bərəkətli olur inşallah. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Sallallahu ala Muhammedin ve alihi tahirin ve lanatu ala adaihim ecmain min el an ila liqa yevmiddin. Mən çalışıram inşallah zihnimde bir iki tane nokta var sizin suallarınıza uygun. O nöqtələri qabardan biraz müzakirə edən və ürəyimdə, zeynimdə o nöqtələr ki var, daima həmişə istəyirəm onu çatdıran bu günləri sizinlə bölüşəm inşallah Allahın köməkliyi ilə. Və əqidəm də budur ki, məsələyə belə baxmasaq, biz hətta dini başa düşməmişik, bu bir. Hətta düz Allaha ibadət edə bilmərik. Hətta imam zamanı düzgün gözləyə bilmərik, intizarını çəkə bilmərik. Yəni əgər o nöqtəni başa düşməsək. Müqəddimə olaraq bir məsələni mən qeyd edim. Sizin sualınız köklü bir sualdır. Yəni demək istəyirsiniz ki, Kərbəla hadisəsi Hicrətin 61-ci ilində baş verməyib. Yəni onun kökü var tarixdə. Sadəcə o hadisə həyata keçib, bəli, 61-ci ilində sadəcə o həyata keçir. Amma onun kökün əgər biz araşdırsak, təbii ki, belə bir hadisə, belə bir faciə bir günün içində alınması deyil. Amillər var, səbəblər var. Ümumən, mən deyərdim ki, Əhl-i Beyt dalıcı olanlar, Əhl-i Beyt sevərlər, məsələyə həmişə dərindən baxırlar. Yəni bizim məktəbimizin, elhamdülillah, mən neçə illərdir təhsil alıram, belə bir iddia edə bilərəm ki, Əhl-i Beytçilər məsələyə həmişə dərindən baxırlar. Sadə yanaşmırlar məsələyə. Hətta bizim alimlərimizdən biri var, çox gözəl bir şeir yazıb, ərəb dilində əlbəttə yazıb. Məsələn, Həzrəti Əli Əsgərin Kərbəlada oxlanmaq, oradakı oxlanır, onu şeirə çəkir. Buyurur, Və mə rəmahu iz rəmahu hərmələ, innəmə rəmahu mən məhədələ, səhmun əta min canibi səqifə və qovsuhu ələ yədil xəlifə. Bu tərcümə edeyim. Deyir, o oxu ki, o 6 aylık balaya atıldı Kərbəlada hərmələ tərəfindən, o oxu atan hərmələ değildi. Səmun ətan min canibi səqifə, o səqifədən o ox atıldı. Aydın de. Oxu atan hərmələ değildi. Oxu atan səqifədən idi ki, oradan nişan almışdılar.
Ve ma ramahu iz ramahu hermela innema ramahu men mehedele. Onu atan o kəs idi ki, o şəraiti yarattı. Səhmun əta min canibi səqifə. O səhm, o ox səqifədən bırakıldı. Və qovsuhu alə yədil xəlifə. Və onun da kamanı kimin əlindədir? Daha tərcümə etmirəm. Məsələyə biz belə baxırıq. Təbii ki, Kərbəla hadisəsində də gələk köklü baxaq. Tarixi gələk köklü araşdıraq. Mən zeynimdə mühüm bir nöqtə var. İkinci müqəddiməni deyiləm. Birinci müqəddimə köklü baxmaq lazımdır. Bu aydındır. İkinci müqəddiməni deyirəm. Bu müqəddimə demək olar ki, mənim neçə illər təhsil etdiyim, o əldə etdiyim məhsuldur. Onu sizdən bölüşürəm. Hərçən ola bilər təzəlik olmasın, yenilik olmasın. Amma biraz diqqətli baxışdır. Mən çalışacağım o diqqətli baxışı tam izahıyla bu gecə canlı yayımda sizlə bölüşəm inşallah. Yenidən mən bütün izləyiciləri salamlayıram və Zuhur kanaldan yenidən mən üzr diləyirəm. İnşallah gələn həftədən biz Zuhur kanalı ilə qoşulacağıq və tohid dərslərimizi davam edəcəyik inşallah. Davud qardaşım, siz də diqqət əhlisiniz. Mən sizin diqqətsi bu məsələyə cəlb edirəm. Baxın, bütün müsəlmanlar arasında bu məsələ ittifaqdır ki, bizlər, müsəlmanlar, gərək yalnız Allaha bəndə olaq. Yalnız Allaha bəndəlik edək. Düzdür. Bu ittifaqdır. Bunun arasında, bu məsələdə heç bir müsəlman arasında ixtilaf yoxdur. Hamımız deyirik ki, isər şiyə, qeyri şiyə, hamı deyirik ki, Allaha yalnız bəndə olmalıyıq. Sadəcə bəndə nədir? Mən bəndəni, ələ ibadət demirəm, ha, ibadət yalnız Allaha məxsusdur, üçün yalnız Allahın bəndəsiyik. Bəli, ibadət yalnız Allaha məxsusdur. Amma bu məsələdə də müttəfəqik ki, ittifaqımız var ki, bizlər yalnız Allaha bəndə olmalıyıq. Bəndəlik yəni nə? Bəndəlik, yəni bənd olmaq. Allaha bənd olmaq. Yəni ondan möhkəm yapışmaq. Ondan qeyrisindən yapışmamaq. Biraz da mən bunu açıqlayım. Bəndəlik, yəni nə? Bəndəlik, yəni tamamilə, mütləq şəkildə, heç bir sual etmədən yalnız Allahdan itaat etməlisən. Heç bir sual etmədən. Yalnız ətiyullah, Allaha itaat edin. Hətta sual etmə ki, ilahi mən səninlə niyə itaat etməliyəm? Çün o sənin mövlandır. Çün o sənin ixtiyar sahibindir. Çün o səni yaradıb. O sənə can verib, o edə bilər səndən hər nə tələb edə. Yəni, bu artıq danılmazdır. Bəli, ola bilər bir nəfər qayıdıb deyə, xeyr, mənə çatmıyıb. Yəni, nə? O başqa məsələdir. Onu biz əqaid elmində, kəlam elmində, fəlsəfə elmində bəhs edib, dəlil subuk gətirməliyik ki, biz yalnız Allaha bəndə olmalıyıq. Amma bu ittifaqdır, bunu demək istəyirəm. Bütün müsəlmanlar arasında bu məsələ ittifaqdır ki, biz yalnız Allaha bənd olmalıyıq və yalnız Allahdan itaat etməliyik özü də mütləq şəkildə. Biraz da bunu mən açıqlayayım və sonda gəlin başqa bir nəticəyə. Hələli bunun müqəddimi olaraq deyirəm. Biraz da açıqlasaq əgər Allaha bəndəlik yəni nə? Allaha bəndəlik, yəni tamamilə məniyyətvi aradan aparırsan Allahın qabağında. Bax, bu dəqiq baxışdır. Bu daha dəqiq baxışdır. Yəni, biz Allah qarşısında bütün məniyyətimizdən keçməliyik. Bir zərrə məniyyət olmamalıdır bizim daxilimizdə Allah qarşısında. Aydındır. Yəni, Allah deyir, namaz qıl gözlərim üstə, ibadət elə gözlərim üstə, filan işi gör gözlərim üstə və hətta evlən ya evlənmə gözlərim üstə. Nəyi haram edir, nəyi halal edir gözlərim üstə. Sual etməyə ixtiyarım yoxdur. İxtiyarım o vaxt ola bilərdi ki, mən Allahı qəbul etməyəydim mövla kimi. Mənim ixtiyar sahibim təki qəbul etməyəydim. Amma mən artıq qəbul etmişəm, bütün müsəlmanlar ittifaq edir ki, bir zərrə məniyyət Allah qarşısında insan özündə saxlamamalıdır. Bütün məniyyətin tapdalanmalıdır. Hər nə, hər hansı həyatı məsələdə. Hər hansı həyatı. Tək ibadət məsələsində yox. Ağa, niyə mən iki rükət namaz qılmalıyam? Mövla deyir. Niyə mən naməhrəmə baxmamalıyam? Niyə filan işi gör? Bütün məsələlərdə baş üstə. Məniyyət olmamalıdır. Məniyyət yəni budur ki, qayıdıb deyərsən ki,
Mənim ürəyim istəmir. Mən elə başa düşmürəm. Yox, sən əgər mövlat üçün qəbul elədin, başa düşməsən, bütün müsəlmanlar bu məsələdə ittifaq edir və bunu yenə qeyd edirəm. Bütün müsəlmanlar bu məsələdə ittifaq edir ki, insan gərək özün sındıra. Məniyyətin tamamilə aradan apara. Dinin kamilliyi budur. Dinin kamilliyi budur. Yəni, Davud qardaşım, bizlər arif də olmasaq, çox yüksək mənəvi məqamlarda da olmasaq, hər kəs öz məqamında, öz tutumunda bacardığı qədər məniyyəti aradan aparmalıdır. Bəli, ola bilər biz məniyyəti aradan aparaq, çalışaq, amma yenə məniyyət olsun. Eyb yoxdur. Amma sən çalışdığın qədər məniyyəti aradan apar. Özünlə mübarizə apar. Aydındır? Bu ittifak, bu məniyyət sözünü yadımızda saxlayaq. İndi ikinci mərhələ budur ki, müqəddimədə sualım budur. Çünki çox dəqiq baxışdır bu. Mən xahiş edirəm, izləyicilər diqqət eləsin və Davud qardaşım da nə aydın olmasa sual təkin buyurar və hətta izahız da olsa buyurun qardaşım, biz də eşidərik. Demək, ikinci sual budur. Allahdan qeyrisinə biz bəndə ola bilərik ya yox? Sual budur. Allahdan qeyrisinə biz mütləq itaat edə bilərik ya yox? Gələk məniyyətə. Allahdan qeyrisinə bizə ixtiyar verilib ki, Allahdan qeyrisinin müqabilində məniyyətimiz olmasın ya yox? Məniyyət tamamilə aradan geçsin. Yoxsa yalnız Allah? Birinci məsələdə bütün müsəlmanlar ittifaqı var. Amma ikinci məsələ, Allahdan qeyrisinin qarşısında bizə ixtiyar verilib Allah tərəfindən, ağlımız tərəfindən, ağıl deyəndə, çünki o ağıl da peyğəmbərdir. Ağıl da bizi həqiqətə doğru yönəldir. Ağlımız bizi Allahdan qeyrisinin müqabilində məniyyəti tamamilə məhv etməyə dəvət edir ya yox? Burada ola bilər siz sual verəsiniz. Aha, Allahdan qeyrisinə bəndə olmaq birinci təbir, birinci ifadə. Allahdan qeyrisinə bənd olmaq ikinci ifadə. Allahdan qeyrisinin müqabilində tamamilə məniyyəti aparmaq üçüncü ifadə. Bu üçlü ifadəni yadda saxlayaq. Bu mənası ibadət etmək deyil. Yəni biz Allahdan qeyrisinə ibadət edək. Yox, mənası ibadət deyil. Biz əgər yadınızdadırsa tövhid bəhsində ibadətin şərti var idi. Bəndə olursan, məniyyəti sındırırsan, yəni təzim edirsən, amma bir şərtlə, ibadət ikinci şərtlə həyata keçir. Sən məniyyət və mütləq sındırandan sonra bütün kamillikləri ondan bilirsən. Bütün kamillikləri ona məxsus bilirsən. Yəni deyirsən, bütün kamillikler onun özündəndir. Ona heç kim verməyib. Bu olur artıq ibadət. O təzim uluhiyyət ilə həmrah olsa, o olacaq ibadət. Uluhiyyət yəni nə? Yəni deyirsən, məbud olmağa o layiqdir. Niyə? Çünki bütün kamilliklər onun özündəndir. Biz demirik ki, Allahdan qeyrisi kamil deyil. Allahdan da qeyri kamil var. Amma onların kamilliyi onların özündən deyil. Allahdan verilib. Məxsus deyil özlərinə. Aydındır. Bəs ibadəti bura qatmayaq. İbadət mütləq itaat, mütləq bəndəlik və mütləq məniyyəti sındırmaq ilə nədir? İbadət mənası həyata keçmir. İbadət mənası o vaxt həyata keçir ki, mən mütləq bəndə olam, mütləq itaat edəm və mütləq məniyyətimi aradan aparam, amma bir şərtlə. O şərt nədir? O şərt bundan ibarətdir ki, onu kamilliklərə məxsus bilirəm. Yəni deyiləm, mən o varlığın qarşısında ibadət təzim edirəm ki, yəni ibadət mənasında o kamilliklər özündəndir, həyat özündəndir, elm özündəndir. O neçə sifət, yeddi sifət var idi ki, sayırdı. Onların alınmaq mənşəyini biz tövhiddə bəhs elədik, yadınızdadır, inşallah yenidən biz bunlara işarə edərik. Bunlar özündəndir, ona verilməyib, onun varlığı heç yerdən verilməyib. Bəs verilməyib deyə o kamilliklər ona məxsusdur. İbadət burada həyata keçir. Yenə qeyd edirəm, ibadətin iki dənə şərti var. Təzimdir ki, nə ilə həmrahdır?
uluhiyetle hemrahtır. Uluhiyet yani biz onu ibadete layık bilir için bütün kamillikler onun özündendir. Aydındır. Ama tazim bendeliği mənasında, itaat mənasında ve meniyyeti, bu meniyyet sözü üstü mən çox manovur verirəm. Bütün söhbətimiz məniyyətə qayıdır. Bütün Kərbəla hadisəsinin fəlsəfəsi, İmam Zamanın zuhurunun fəlsəfəsi hamısı bu nöqtəyə qayıdır, məniyyət nöqtəsinə. Sual budur ki, bizim ixtiyarımız var Allahdan qeyrisinə ki, ibadət etmədən. Niyə ibadət etmədən? Çünki biz Allahdan qeyrisinin uluhiyyətə layiq bilmirik. Bəs o birinci o şərt çıxır. Amma Allahdan qeyrisinə biz bəndə ola bilərik. Biz Allah'tan qeyrisine bənd ola bilərik. Biz Allah'tan qeyrisine mütləq itaat etməyə ixtiyarımız var. Yəni bu ixtiyar verilib bizə. Sualdır da bu. Və ən üçüncü ifadəm ki, daha dəqiq ifadə budur. Biz Allah'tan qeyrisinin müqabilində mütləq məniyyətimizi sındırmağa ixtiyarımız var ya yox. Bu ixtiyar verilib bizə ya yox. Elə bil mən deyirəm ki, Davud qardaşım, mənə bu ixtiyar verilib ki, sənin müqabilində mütləq məniyyətimi sındıram. Xeyr, bu icazə verilməyib. Sənin qarşında verilir. Sən də həmçinin mənim qarşımda mütləq məniyyətimi sındırmağa icazə verilməyib. Çünki mən sənin səthində, sən də mənim səthimdə bir insansan. Aydın da, heç bir üstünlüyüm, bəli, mənəvi ki, baxımdan üstünlüyüm, əgər sənin mənəvi üstünlüyün olsa, o həddə mən səndən itaat etməliyəm. Amma hər işimdə yox, çünki sən məsum deyilsən. Çünki sən mütləq elmə qovuşmamısan. Sən mütləq qüdrətə qovuşmamısan. Aydındır, yəni məsum deyilsən. Yəni sözümün canı budur. Amma Allahdan qeyrisindən sual budur. Biz məniyyətimizi sındırmağa ixtiyarımız çatır ya yox. Bizlər bir-birimizin müqabilində məniyyətimizi sındırırıq. Amma Allahın məniyyəti çıxandı, yəni Allahın haqqı çıxandı ortaya, orada mən sənin qarşında məniyyət yaradıram. Deyirəm, yox, sən öz yerində, amma mənim burada izzətim var, mənim başqa vəzifəm var. Sənin dediyimi mütləq icra edə bilmərəm. Aydın oldu. Amma sual budur. Allahdan qeyrisindən mütləq itaat edə bilərik və Allahdan qeyrisinin müqabilində mütləq məniyyətimizi, mütləq deyirəm o, yəni heç bir məniyyət olmaya gərək, heç bir zərrə məniyyət. Buna ixtiyar verilib, burada artıq ixtilafdır. Burada müsəlmanlar arasında ittifak yoxdur. Burada ixtilaf var. Və bütün problemlər buradan mənşəyi tapır. Bütün ixtilaflarımız, bax, bu məsələdən mənşəyi tapır ki, bizim ixtiyarımız satır Allahın qeyrisində mütləq məniyyətimizi sındırar, ya yox. Bax, bu ikinci müqəddimə. Təbii ki, ikinci müqəddimədə mən biraz cavabına işarə edeyim və keçək Kərbəla hadisəsinin fəlsəfəsinə və orada lazımın nöqtəni biz əldə edək və tarixdən də istatlar gətirək inşallah. Baxın, biz Qurana müraciət edəndə, Quran bizə nə deyir? Quran deyir ki, salamlayıram Sirat TV kanalın, işarə edir, əl edir, axşamız xeyirli olsun, hələ Allah razı olsun qardaşım. Qurana müraciət edirik, bizə bu ixtiyar verilib Quran tərəfindən, Peyğəmbər və yaxud ilahi tərəfdən bizə bu ixtiyar verilib, sual budur. Təbii ki, biz ağlımızla əvvəla və dini mənbəyə müraciə etməliyik ki, bütün ümumiyyət Quranı qəbul edir. Quranda nə buyurur? Quranda buyurur ki, yenidən bütün izləyicilərimə salamlayıram, axşamız xeyirli olsun. Quran bizə nə buyurur? Quran buyurur, əti'ullah və əti'ur-rəsul və ulul-əmr. Quran buyurur, itaat edin Allahdan, Peyğəmbərdən, Rəsuldan və əmir sahiblərindən. Burada biz usul elmində, kəlam elmində bəhs edirik ki, bu ayə mütləq ayədir. Yəni, qeydi yoxdur. Harada itaat elə, harada itaat eləmə. Qeyd vurmayıb. Və bu ayənin öz bəyanı, öz dili bizə bunu çatdırmaq istəyir ki, heç bir qeydim yoxdur. Yəni, bu ayə, baxın, Quranın bəzi ayələri var ki, biz onu mütləq şəkildə qəbul edə bilmərik. Gələk qeydin axtarıb tapaq. Hər ayəyə çatanda bizim ixtiyarımız yoxdur, onu mütləq götürək, əməl edək. Amma bu ayə isə o ayələrdəndir ki, bu ayənin hətta özü deyir ki, məndən mütləq
Mənə mütləq təslim olmalısan. Mənim qeydim yoxdur. Yəni buna usul elmində deyirlər. Yəni ayənin bəyanı, bunu elm oxuyanlar başa düşür də. Ayənin özü demək istəyir ki, mənim qeydim yoxdur. İbası var qeyddən, müqəyyətdən. Aydındır? Özü də burada təkidlə buyurur. Allaha sonra Rəsulun adına da deyir. Ətiyullah və ətiyur Rəsul. Rəsulda da yenidən itaati təkrarlayır. Yenidən bunun özündə də nöqtələr var və ulul əmr. Amma yenə sual yarana bilər. Ağa mən yaxşı Allahdan itaat edirəm. Amma peyğəmbər gəlirəm öz şəxsi həyatımda. Şəxsi həyatımda mən ailə qurmaq istəyirəm. Hansısa bir işi görmək istəyirəm. Bunun peyğəmbərə nə aidiyyəti var? Peyğəmbər ola bilər bəziləri belə düşünsün ki, peyğəmbər mənə deyə bilər namaz neçə rükətdir, həc necədir, orucu necə tut, aydındır, cihad, hətta cihadı necə elə. Amma Qurana müraciət eləyəndə Quran yenə özü izah verir. Yenə demək istəyir ki, başqa ayələrdə bu ayə mütləqdir, qeydi yoxdur. Misal olaraq, peyğəmbər öz oğlu, oğulluğu üçün, Zeyd üçün hara gedir? Elçiliyə gedir. Öz qohumu qızı üçün elçiliyə gedir. Zeynəb adında bir qız. Mən qısa deyirəm. Həmin o hadisədə hətta ev əhli narahat olur. Bir vaxtı ikən bu nökər idi, qulam idi. Sən indi düzdə azad olub, düzdə oğulluqdur. Amma sən bunu gəlmişsən bunun üçün elçiliyə, yəni bir növlə bizim şəhnimiz aşağı gəlir. Bir balaca narahat olurlar Peyğəmbərin qohumları ki, Rəsulallaha hörmətləri var ha. Amma insandılar, ürəklərinə biraz şək şübhə gəlir ki, niyə Rəsulallah bizə bu cür yanaşır məsələ. Siz bilirsiniz nə olur? Ayə nazil olur. Ayə nazil olur. Mən tərcüməsini deyirəm məzmunuyla. Ayə nazil olur. Hər vaxt Allah və onun Rəsulu hökm edərsə, heç bir mömin və möminənin ixtiyarı yoxdur ki, Allahın Rəsulunun qabağında söz gətirir. Yəni nə? Yəni, qayıdırıq bu müqəddiməyə ki, Allah bizdən istəyir ki, Rəsulallahın müqabilində məniyyətimizi mütləq sındıraq. Aydındır. Baxın, niyə mən məniyyət deyirəm? Çünki vəhablərin başa düşmədiyi nöqtə budur. Biz məniyyətimizi sındırmalıyıq Rəsulallahın qapısında. Aydındır. Bu məniyyəti sındırsa, məsələ həll olur. İslam aləmdə heç bir ixtilaf qalmır. Necə ki, xanım Zəhra buyurur. Xanım Zəhra atası Rəsulallahdan sonra niyə ağlayırdı? Niyə nalə edirdi? Demək istəyir ki, ümmət Allahın qabağında məniyyətin sındırdı, amma Allahın Rəsulunun da qabağında məniyyətin sındırdı, yalandan sındırmışdı. Onların küfrü içində gizlənmişdi. Doğrudan sındırmamışdılar məniyyəti. Və nalə fəryad edirdi Rəsulallahdan sonra. Deyir, əgər sındırmasaydılar, əgər onlar Peyğəmbəri və Əli ki, bu ümmətin atasıdır, qəbul etsəydilər, heç bir ixtilaf olmazdı. Və xanım Zəhranı bu məniyyət ağladırdı. Ümmətin məniyyəti, bu məniyyət həmin o məniyyətdir ki, insanı cəhənnəmli edir. Aydındır. Necə ki, insanın məniyyəti əgər bir zərrə buyurur, bir zərrə insanın qəlbində təkəbbür olsa, o insan cənnətə daxil olmayacaq. Mən təkəbbür yəni məniyyət. Təkəbbür yəni məniyyət. Mən sual verirəm. Yəni nə? Yəni Allahın rəhməti o qədər aşağıdır ki, bir zərrə məniyyətə görə bizi cəhənnəmə aparacaq. Cənnətə aparmayacaq. Bu nə demək istəyir? Bu məniyyət hansı məniyyətdir bilirsiniz? Hansı təkəbbürdür? Allahın övliyasının müqabilində olan təkəbbür və məniyyətdir. Ola bilər Davud qardaş mənim qabağımda məniyyət göstərə. Aydındır. Allah bağışlayar bu məniyyəti. Deyir, mən də adi bir insan idim. Mən dinin şüarı deyildim. Mən dinin nümayəndəsi deyildim. Məsum təkin. Aydındır. Onu bağışlayar. Aydındır. Əgər zülm etməsə, haqqımı tapdalanmasa, yəni bu məsələyə görə Allah Teala cəhənnəmə aparmaz, yəni cənnətdən məhrum eləməz adamı. Bir zərrə söhbəti harda özün qabardır göstərir? Allahın Rəsulunun müqabilində, Quranın müqabilində, Əhl-i Beytin müqabilində olan məniyyətdən söhbət gedir. Aydındır. O məniyyət bir zərrə olsa belə, heç cəhənnəm hələ ahirəti saxla, elə bu dünya o sənə cəhənnəm olacaq. Necə ki, Kərbəlada həmin o insanlar öz cəhənnəmli olmaqları nə edilər? Sübuta yetirdilər.
Neyin sayesinde? Həmin o bir zərrə təkəbbürün müqabilində. Ama Kərbəlaya kimler dəvət elədi? Kufə əhli məktub yazdı. Sual verirlər. Necə oldu bunlar? Gəldilər. Özləri yazmışdı. Özləri dəvət eləmişdi. Ama özləri çıxdı əleyhinə. Hər də tarixdə var. Qəlbləri səninlədir. Ama şəmşirləri sənə qarşı. Bunun mənası nədir? Qəlbləri səninlədir. İstəmirlər təkəbbür etsinlər. Ama bir zərrə təkəbbür var. Dünya məhəbbəti var. Yəni sizdən qeyri, yəni sizdən mütləq itaat etmək istəmirlər. Mütləq məniyyəti sizin müqabilinizdə sındırmaq istəmirlər. Aydındır? Yəni mütləq məniyyəti sındırmayıblar. Bunların öz dünyası da var ürəyində. Yəni Hüseyni çağırırlarsa, hardaysa öz mənfəətlərini də bir zərrə güdürlər. Aydındır? Ola bilər, ola bilər. Adi bir insanı çağırsaydılar, adi bir insanı. Məsələ bu həddə faciəli olmazdı. Bilirsiniz nəyə görə? Çünki adi bir insan gəlsəydi, məsələnin çox dərinliyi yox idi. O bir zərrə söhbəti yox idi. Aydın da, bir zərrəyə Allah göz yumardı. Adi bir insanı çağırsaydılar beyət eləməyə, Allah təala deyərdi, ev yoxdur. Bunlar onun biraz yaxşılığını görüblər, ama mütləq itaat eləmək, mütləq məniyyət söhbəti yoxdur burada. Aydın da, ona görə zərrə söhbəti də yoxdur. Ama çün bu məsələdə mütləq məniyyət sındırmaq söhbəti var. Kimi dəvət ediblər? Mütləq itaat olunan insanı dəvət ediblər. Ki o mütləq itaat olunan insanda bir zərrə məniyyət belə olsa onun müqabilində bir zərrə o bağışlanmayacaq. O da bağışlanmasa artıq Allah bağışlanmayacaq və hətta bu dünyada onların cəhənnəmli olmağın imzalayacaq. Aydındır. O bir zərrə, bəziləri inanmır. Baxın, Allah Teala o bir zərrəyə görə bizə o bir zərrəni başa salır. O bir zərrə harda insanı cəhənnəmli edir? O yerdə ki, insan mütləq məniyyətin kimin müqabilində sındırmalıydı? Məsumun müqabilində sındırmalıydı. Bir zərrə də qəbul olması deyil. Aydındır. Mən yenidən bu söhbətə qayıdacağım, tarixdən statlar gətirəcəm. Aydındır. Tarixdən statlar gətirəcəm. Əhl-i beyt mütləq məniyyəti sındırmaq istəyib insanlarda. Həmişə də bura dəvət edib. Aydındır. Tarixdən statlar gətirərəm. Amma gəlin, biz keçək imam zamanın 12-ci imam qurban olay, canlar qurban olsun o ağaya. 12-ci imamın qeybətinin rəmzi nədir? Zuhurunun rəmzi nədədir? Onun zuhurunun rəmzi budur ki, insanlar məniyyəti sındırmalıdır, sındırmalıdır. Hətta nə qədər qalmamalıdır? Bir zərrə də qalmamalıdır. O bir zərrə hər hansı misalda tətbiq edə bilərsən. Məsələn, ola bilər sən qəlbimə müraciət edəsən, deyirsən ki, mənim qəlbimdə bir zərrə də yoxdur. Amma belə deyil. Ola bilər bizlər sadəyik. Ola bilər biz pak ailədə, pak mühitdə böyəlmişik. Amma əvvəla imtihan şəraitində qərar tutmamışıq bu bir. İkincisi də sadəyik. Məsələni biz başa düşmürük, ola bilər deyirik bizə məniyyət yoxdur. Aydındır. Mən həmişə bu misalı vırıram. Deyirəm, baxın, namazı vaxtında qılma bunun sübutudur ki, buna dəlildir ki, yəni məndə bir zərrə təkəbbür yoxdur. Bir zərrə də məniyyət yoxdur. Edə bilərəm namazı. Bir saat gec qılam, iki saat gec qılam. Ama azan olanda, yəni demək istəyirəm ki, ilahi, mən vaxtında qılıram, yəni edə bilərəm, hətta seçim məqamında belə, mən yenə də o bir zərrəmdən də keçirəm. Aydındır, haram işdə görməmişəm. Ama namazın vaxtında qılmaq niyə nuraniyyət gətirir insana? Çünki o bir zərrə məniyyətindən də keçsən, aydındır. 12-ci imamın da zuhuru belədir ki, insan bəşəriyyət o məniyyətdən keçməlidir, aydındır. Hətta bir zərrə. Ola bilər, sual verəsiz, ağa, məsələ belə olsa çox çətindir. Çox çətin olacaq. Düzdür, davud qardaş. Fikirləşirəm ki, İmam Zaman ağanın zuhurunun uzanması Allahın insanlara rəhm eləməsidir. Allah insanlara fürsət verir. Əhsən, çünki əgər o məniyyətlər sınmasa, yenidən Kərbəla hadisəsi, faciəsi baş verə bilər. Aydındır. Mən Kərbəla faciəsinin əzəmətli olmağın, faciə olmağın bir cümlə ilə yad edirəm ki,
İnsan imam öldürsə nə baş verir? Baxın, imam buyurur Kərbəlada, bəlkə də keçən dəfələr demişəm. İmam buyurur Kərbəlada Aşura günü, deyir, əgər siz məni öldürsəniz, bundan sonra adam öldürmək sizin üçün asan olacaq. Niyə? Çün əgər mən izah verəcəm. Çün bu müqəddimə idi, mən müqəddimədən hələ istədiyim məsələyə keçməmişəm tam. Çün imam buyurur ki, əgər daha yaxşının qədrini bilməsən, yaxşıya heç vaxt rəhm etməzsən. Aydındır. Sən əgər daha yaxşının qabağında məniyyətini sındıra bilməsən, yaxşının qabağında heç vaxt məniyyəti aradan aparmazsan. Aydındır. Bəli, yaxşı ilə Allah bizi imtahan eləsə, bax, diqqət olunası məsələ budur. Yaxşı ilə Allah bizi imtahan eləsə, böyük faciə baş vermir. Ama daha yaxşı ilə bizi imtahan eləsə, faciə orada baş verir. İnsan orada qətli amlar törədə bilər. Aydındır. Tüm yaxşıya rəhm eləməsən, məniyyətini sındırmasan, Allah Teala deyəcək, indi bu yaxşıdır da. Yəni bu yaxşı müqabilində özün sındırmadı. Eyb yoxdur. Yəni çox dərinə getmir. Allah Teala burada bağışlaya bilər. Amma daha yaxşı üçün sənin ağlın daha yaxşıya qiymət verməlidir. Daha yaxşı müqabilində sındırmasın Allah burada bağışlamır. Aydındır. Bütün fəlsəfə nöqtə budur. Dinin fəlsəfəsi hətta budur. Baxın, biz niyə dindarlıq edirik? Çünki dünya həyatı yaxşıdır, amma axirət həyatı bundan daha yaxşıdır. Niyə? Çünki niyəsini biz izah vermişik. Mütləq əbədi sənin fitrətinə uyğundur. Aydındır. Sən əgər daha yaxşıya dəyər verə bilməsən, sənin dünyan da cəhənnəmə çevrilir. Dünyadan da ləzzət apara bilmirsən. Bəli, dünya həddində Allah Teala insanları yola verir. Kafirin də yola verir, qeyri-kafirin də. Amma axirət həyatını seçim etməyən insanlara axirətdə rəhm eləməyəcək. Aydındır. Yəni dindarlığımızın rəmzi də budur ki, biz seçimimizi düz etməliyik. Seçimimizi düz etməliyik üçün yenidən qayıdıram o ikinci müqəddiməyə. Yenidən qayıdıram ikinci müqəddiməyə. Məniyyət. Birinci məsələ, müsəlmanlar arasında ittifaqdır ki, Allah qabağında biz mütləq şəkildə məniyyətimizi sındırmalıyıq. Amma ikinci məsələ budur ki, Allahdan qeyrisinin müqabilində bizə bu ixtiyar verilib ya yox. Çox müsəlmanların ayağı burada axsıyır. Çox müsəlmanlar burada itirir. Hidayətin yolunu itirir. Aydındır. Elə bilirlər ki, bax burada bəzi alimləri də təqsiri var. Düz başa salmır. Elə bilirlər ki, Allahdan qeyrisinin müqabilində, yəni Allah olmayan peyğəmbərin müqabilində məsələn, Həzrət Əlinin müqabilində mütləq məniyyəti sındırmaq, yəni şirkdir. Bax burada insanları çaşqınlığa salırlar. Şirk ilə bunu gətirib eyni səviyyədə tuturlar. Xeyr, şirk budur ki, insan Allahdan qeyrisinə ibadət edər. Yəni kamillikləri Allaha məxsus yox, digərlərinə də məxsus bilər. Xeyr, amma Quranın demək istədiyi bu deyil ki, yalnız Allah'a ibadət edin və yalnız Allah'tan başqasına itaat etməyin. Bunu demir. Quran buyurur, yalnız Allah'a ibadət edin və yalnız Allah'a ibadət etdiyinizi və Allah'a bəndə olmağınızı bilmək istəyirsiniz? Görün, Allah'ın səlahiyyətli bəndəsinin müqabilində məniyyəti aradan apara bilərsiniz ya yox. Mən bilmirəm bu fəlsəfəni, bu nöqtəni biz necə çatdırayız İslam aləmində? Müsəlmanlara bunu necə çatdırayız? Bir zərrə mə peyğəmbər ona görə intizar çəkməyi ən gözəl ibadət bilir. İntizar çəkməkliyi ən fəzilətli əməl bilir. Niyə? Çünki insan intizar çəkəndə məniyyəti aradan gedir. Aydındır. Hətta o bir zərrə məniyyəti. O bir zərrə məniyyət də aradan geçsə, insan birinci növbədə Allaha qovuşa bilir. Birinci növbədə öz kamilliyini əldə edir. Çünki imamətin mənası budur. İmamətin fəlsəfəsi budur. Bizi Allaha qovuşdurmaq istəyir. Allaha qovuşdurmaq nə deməkdir? Yəni məniyyət olmasın. Məniyyət bir zərrə məniyyət olsa insan Allaha qovuşa bilmir. Aydındır. Burada zarafat deyil. İnsan ömürlük saadəti əldən verir. Aydındır. Sadəcə bizlər Allah Teala bizə başa salmaq üçün səndə mütləq məniyyət yoxdur ya vardır.
Səndə bir zərrə məniyyət vardır. Get Allahın səlahiyyətli bəndəsinə gör. Onun qarşısında təslim ola bilirsən mütləq şəkildə. Hətta evlənmək məsələsində. Mən misal vurdum da Qurandan. Hətta evlənmək. Quran buyurur. Deyir Allah və onun rəsulu hökm edəndə heç bir mümin və müminənin ixtiyarı yoxdur söz gətirə qabağında. İndi mən sualım budur. Bu cür müasir dövrdə bunu özünə ziyalı insanlar deyən və insan hüquqları dəmində olan insanlar bu sözü bizdən qəbul edir, qəbul etmir. Düzdür. Bir insan azaddır. Niyə din ilə, niyə ələl xüsus əhl-i beyt, əhl-i beyt məktəbi ilə qırğına çıxıblar, davaya çıxıblar, mübarizəyə? Niyə? Çünki məniyyət söhbəti var. Aydındır. Əhl-i beyt məktəbi mütləq məniyyəti sındıra bilir insanda. Ələl xüsus, bugünkü matəmdə. Matəmdə, mən bunu haşiyə olaraq deyirəm, bugünkü matəmlərdə İmam Hüseyin məclisinə gedəndə hətta qeyri namaz, namaz qılmayan, ibadət əhli olmayan hətta canım qurban olsun. Bu elə bilirsən ki, bu elə bilirsən, bu nə isə şuar verir. Xeyr, bu insan öz fitrətinə müraciət edir, deyir mən kiməm? O insan sadiqanə, doğrudan da hər nəyinə Allah yolunda keçib. Düzdür. Övladından, ailəsindən, canından, başından, düzdür. Mən iki stəkan çay verim, yemək verim, çörək verim. Heç nə eləməmişəm. Hətta İmam Hüseyn matəminin, məclisinin bu xüsusiyyəti var ki, insanlar orada məniyyə tamamilə aradan gedir. Ağa, mən ayaqqabı cütləyəcəm. Sən oxu, mən mikrofonu düzəldirəm. Baxın, bütün məniyyətlərsən. Əsas Əhl-i Beytin qapısı bizim istər xəbərimiz olsun ya olmasın, məniyyəti sındırır. O məniyyət ki, ən böyük maniyyədir insanın təkamülə çatmaq üçün. Bir nəfər, mən bunu yenə də qeyd edirəm, bir nəfər bir ömür ibadət edə, bir ömür ibadət edə, məniyyəti aradan apara bilməyə, hətta bir zərrə, o insan kamilliyə çatmayacaq. Dinin bütün fəlsəfəsi buna görədir ki, insan məniyyəti aradan aparsın. Mən xahiş edirəm, bütün izləyicilər, bütün səsimi eşidənlər, gəlin məniyyətimizi aradan aparaq və Allaha ibadət edək. Yəni, ibadətdən min bərabər ləzzət aparacaq. Dəfələrlə müşahidə eləmişik. Məniyyət olanda insan ibadətdən də ləzzət aparmır. Əsən insan özünə nifrət edir. Ama dinin fəlsəfəsi budur ki, sən məniyyət görmə. Hətta gördün, ibadət edirsən, yaxşı ibadət edirsən, əgər özünə məğrur olsan, yaxşı bəndə olsan, Allah səni tez yıxır yerə. Bir dənə sövb namazın qəzaya gedir. Bakın, rəvayətdə var. Bəzi vaxtı bilərəkdən Allah dala namazı qəzaya verdirir. Deyir, o qoy, o məniyyət sınsın. Aydındır. Mən keçirəm söhbətimin ikinci mərhələsinə. Bilmirəm nə qədər vaxt var. Əsas mərhələ buradadır. Bəli, vaxtımız var, Davud qardaş. Yaqın ki, var, ustadır. Bəli. 15 dəqiqə. Bəli, 15 dəqiqə vaxtımız var, inşallah. Mən keçirəm söhbətimin... 20 dəqiqə olar haradasa. Bəli, mən söhbətimin ikinci mərhələsinə keçirəm. Sual budur ki, bəlkə də siz də bu sualı verərdiniz, Davud qardaşım. Sadəcə mən deyirəm, siz də bu suala əgər qeydiniz olsa deyin. Sual budur ki, nəyə görə biz Allahdan qeyrisinə mütləq itaat etməliyik? Əsas sual buradadır. Nəyə görə biz Allahdan qeyrisi, Allahdan qeyri yəni Allahdan başqa da, qeyri deyəndə aydındır da, Allahdan başqasının müqabilində məniyyəti tam aradan aparmalıyıq? Nəyə görə? Səbəb nədir? Fəlsəfəsi nədir? Bu olmaya biz, yəni bəzi müsəlmanlar ona görə burada fəlsəfəsini başa düşmür, burada çaşırlar. Səbəb nədir ki, biz Allahdan qeyrisinin müqabilində mütləq məniyyəti sındırmalıyıq. Mən bir cümlədə səbəbin deyirəm, sonra izah verək. Keçək hədislərlə başlayıb buna izah verməyə. Bilirsiniz nəyə görə biz Allahdan başqasının müqabilində məniyyətimizi sındırmalıyıq? Bir neçə fəlsəfəsi var. Əsas fəlsəfələrindən biri də budur ki, çünki o insanlar Allah müqabilində mütləq məniyyətlərin aradan aparıblar. Həmin o insanların müqabilindəki biz təslim oluruq, mütləq məniyyətimizi sındırmalıyıq, çünki onlar Allah qarşısında
Heç bir məniyyətləri yoxdur, hətta bir zərrə. Onlar sığortalanıblar. Quran bu barədə nə buyurur? Aydın oldu, Davud qardaşım. Aydın oldu. Quran buyurur ki, müxlis varımızı və müxləs varımızı. Ola bilərsən çalışasan, müxlis məqamına çatasan. Amma müxləs məqamına. Deməli, biz tam arxeyiniz ki, onlar havai nəfsdən heç nə demirlər. Əhsən, bax, gözəl nöqtə budur. Gözəl nöqtə budur. Üzr istəyirəm, deyir ki, sevən, sevgi gözün kör eləyər. Deyirlər ki, eləsin sevgi gözünü kör eləyər, onda xətanı görmərsən. Deyirlər, eləsin sevgi xətasız olsun, görməsən də eybi yox. Əhsən, demək istədiyimiz nöqtə budur. Yəni, sən əvvəl eləsin sevməli. Əslən, birinci sözdə də həqiqət var. Sevmək adamı kör edər. Amma insan kimi sevməlidir? Xətası olmayanı. Əhsən. Görməsən də eybi yox. İndi mən bir neçə dənə şahid gətirəm. Bəs nə oldu söhbət? Niyə biz Allahdan başqasının müqabilində mütləqmə, mütləq deyirəm, amma hətta bir zərrə də məniyyətimiz olmamalıdır. Kimdir o insanlar? Ümumi meyarı budur. Onlar o insanlardır ki, Allah qarşısında bir zərrə məniyyətləri yoxdur. Günlərin bir günü İmam Rıza əleyhissalam, çox hədislər var bu barədə. Bir nəfər İmam Rıza'dan soruşur, keyfə əsbəhdə. Aha, halın necədir? Sabahın xeyir. Keyfə əsbəhdə, yəni sabahın xeyir. Necə səhər elədin? Halın necədir? Aha, bilirsiniz nə buyurur? Əsbəhdu bi əcəlin mənqus və əməlin məhfuz vəl motu fi rəqabina və naru min vəraina və la nədri ma yufalu bina. İmam Rıza buyurur, istəyirsən biləsən mənim halım necədir? Və əcəlim mənqus. Mən görürəm, artıq əcəlim yaxınlaşıb. Ömrüm azalıb. Əməlim məhfuz. Və yəqinim var ki, əməllərim hamısı yazılır. Hamısı yazılır. Bax, bu haldaya. Əməllərim səbit olur. Və bundan da yuxarı. Vəl movtu firi qabinə. Və görürəm, ölüm boynumdan aslanıb, sallanıb, belə deyək də. Ölüm boynumdan sallanıb. Görürəm bunu. Və naru, daha önəmlisi budur, və naru min vərainə və cəhənnəm odu da dalımca düşüb. Mən bu haldayam. Və cəhənnəm odu da dalımca düşüb. Sonda da buyurur, və la nədri ma yufəlubinə və bilmirəm sonum necə olacaq. Bu yəni nə? Yəni bir zərrə məniyyəti olmamaq. Yəni sən səhərə kimi ibadət edəsən, başın səcdədə ola, heç bir günahı etməyəsən, sonra qayıdıb deyəsən ki, mən, yəni, yalandan yox ha. Doğrudan bu mərifətdə olasan, doğrudan. Ki, mən özümü elə bir halda görürəm ki, cəhənnəm odur dalımıza düşüb. Əməllərim hamısı yazılır, ömrüm də azalır və bilmirəm, axırım necə olacaq. Ustad, o ki, deyir, oruz tutun, bəlkə rəhm olmasız. Bu, bəlkə məniyyəti sındırmaq üçündür. Bəli, bəlkə bunlar... Əlbəttə, başqa fəlsəfələr də var, başqa hikmətlər də var. Amma burada, yəni, ipin ucun tam vermir əlimizə, bəlkə. Mərhum Ayətullah Behzədə buyururlar ki, Allah, haradan bilim tövbəm qəbul olur, deyir. Qərardır ki, bilməyəsən, bilsin, sən arxayınlıq yaranar səndə. Aydın deyir. Amma gələk məsuma, bizim bəhsimizdən yayınmaya. Günlərin bir günü Həzrət Əli buyurur, Ma əhsantu ilə qədd. Deyir, indiyə kimi bir nəfərə yaxşılıq etməmişəm. Həzrət Əli buyurur. Deyir, ma əhsantu ilə əhədin qəddu. Deyir, indiyə kimi bir insana yaxşılıq etməmişəm. Deyir, bu vaxtı fərrafə ənnası rüusəhum təəccübən. Deyir, cəmat hamısı başın qaldırdı təəccüb edərək. Əli buyurur ki, mən indiyə kimi heç kimə bir yaxşılıq etməmişəm. Hamısı təəccüb elədi. Aydın olur. Həzrət Əli nə oxudu? Ardıcı bu ayəni oxudu. Fəqara, in əhsantum, əhsantum li ənfisikum və in əsatum fəllaha. Deyir, Quran ayəsi oxudu. Nə yaxşılıq etsəniz özünüzə görədir və nə pisliyi etsəniz özünüzə görədir, özünüz üçündür. Yəni nə? Yəni demək istəyir ki, mən heç kim üçün eləməmişəm. Yəni minnətim yoxdur. Bu, heç bir zərrə məniyyət olmamaq. Ona görə bunlar seçiliblər, aydındır. Ona görə bunlar mütləq,
itaat olunmağa səlahiyyətləri var. Aydındır. Çünki bir zərrə məniyyətləri yoxdur. İmamımız Aleyhisselam və imamlarımız buyurur. Hər nə biz istəsək Allah istəyir və hər nə Allah istəsə biz də istəyirik. Yəni bizdə bir zərrə məniyyət yoxdur. Aydındır. Günlərin bir günü Həzrət Əli Peyğəmbərin huzurundaydı. Deyir, ya Resulallah, mənim üçün dua elə. Peyğəmbər qayıdır, deyir ki, yaxşı Əli, mən sənin üçün dua edərəm. Durur Peyğəmbər, iki rükət namaz qılır. Namazdan sonra əllərin qaldırır Allahın dərgahına. Bilirsiniz necə dua edir? Deyir, ilahi, Əliyə xatir öz rəhmətini Əliyə şamil elə. Duaya baxın. İlahi, Əliyə xatir öz rəhmətini Əliyə şamil elə. Həzrət Əli ərz eləyir, ya Rasulallah, niyə bu cür? Deyir, səndən başqa Allaha yaxın bir bəndə var ki, mən onu vasitə qərar verim, onu şəfii qərar verim. Və bunlar hamısı məktəbdir. Bunlar hamısı bizə xəttdir, hidayətdir. Yəni demək istəyir ki, Əli, səndə bir zərrə məniyyət yoxdur, ona görə seçilmişsən Allah yanında. Aydındır. Necə ki, o Həzrət Musa məsələsində varı, deyir ki, ya Musa, get ən bədbəxt insanı gətir mənim hüzuruma. Musa gedir, axtarır, axtarır, axtarır. Sonda nə gəlir, deyir, ilahi, özümdən başqa heç kimi tapmadım. Deyir, əgər o, həmin o Allah bəndəsini gətirsəydin, mən səni peyğəmbərlikdən səlb edərdim. Yəni nə? Yəni mütləq itaət olunmaqlıqdan səlb edərdim. Sənin qarşında mütləq məniyyəti, insanlar ki, əmr olunub, mütləq məniyyəti sənin qarşında sındırmalıdır. Həmin məqamdan səni səlb edərdim. Baxın, burada şək qalır. Dinimizin, çox sağ olun qardaşım, Tural qardaşım, var olasın. Burada şək qalır. Əhl-i-beyt məktəbində, Əhl-i-beyt məktəbinin baxışı necədir dinə? Birinci məsələ ittifaqdır, ikinci məsələdə biz deyirik Allahdan başqasının müqabilində də biz məniyyətimizi mütləq şəkildə sındırmalıyıq. Amma onlar kimlərdir o insanlar? O insanlardır ki, onlar Allah qarşısında mütləq məniyyətlərini sındırıblar və hətta Allah onları o qədər təmizləyib ki, onlar hətta sığortalanıb mütləq məniyyətdən ki, müxləs məqamın Quran buyurur. Aydındır. Və buradadır ki, artıq gün təkin aydındır. 12-ci imamın zuhuru hansı məsələdən asılıdır? İnsanları, biz indi analiz edək, insanlara baxaq. Bəşəriyyət bu günləri İmam Hüseyin Matəmin tətil eləmək istəyir. Ərbəyin yürüşün qabağını almaq istəyir, düzdür. Bəs nəyin qabağını almaq istəyirlər həqiqətdə? Həqiqətdə bu məsələnin qabağını alırlar ki, yəni insanlar məniyyətdən təmizlənməsin. İnsanlar mütləq itaat olunan şəxsin müqabilində nədir? Təzim etməsin. Aydındır. Yəni, məniyyətin sındırmasın. Eynən, onun bir şaxəsi günləri Ərəbistanda həmin o müsəlmanlardır ki, imam zamanın gəlməyinə əslən intizar ki, çəkmirlər heç. Hətta plan cızırlar ki, birdən gəlsə, biz ona qarşı necə düşmənçilik edək? Aydındır. Bəli, sual veriblərsə, bəli, Davud qardaşımı oxuya bilərsinizsə, buyurun. Bəli. Ustad, 30 min çağıranlara baxmayaraq onlar məniyyətini sındırmayıblar. Ustad, biz məniyyətimizi sındırdıq deyə imam zühur etməyib. Məniyyətimizi sındırmamışıq deyə imam zühur etməyib. Biz edə bilərik imamı gözləyək. Bəli, məniyyəti sındırmaq iki cür bizdən istənilir. Əlaməti nədir, ustad? Bəli, məniyyəti sındırmaq bizdən iki cür tələb olunur. Birinci şəxsi olaraq insan öz daxilində məniyyəti sındırsın. Amma imam zamanın gəlişi tək bundan asılı deyil. İmam zamanın gəlişi ikinci növ məniyyətin sınmağı. Bütün içtima həddində bəşəriyyət bu agahlığa çatar ki, mütləq məniyyəti sındırmalıdır. Yəni, ilahi bir şəxsiyyət gəlməlidir. Bu həyata keçsə, imam zamanın zuhurunun rəmzi budur. Amma şəxsi,
Bir nəfər ola bilər ibadət sayəsində, pəhrizkarlıq sayəsində, əhl-i beytə təvəssül sayəsində onların qarşısında təzim edə, mənəviyyəti şəxsi olaraq sındıra. O insan üçün imam zuhur edir. O insan üçün imam zuhur edir. Aydındır. Qəlb. Necə ki, Əllamə Qazi buyurur, deyir, mən gecə gündüz imamlayam. Sən imamın məhsərindəyəm. Aydındır. Sən odur bizim seyir etdirən, odur bizi Allaha çatdıran. Odur bizim əlimizdən tutub Allaha qovuşduran. Aydındır. Amma bu kifayət eləmir imamın zahirdə zuhur etmək üçün. İmamın zuhuru üçün kütlə, ümum müsəlmanlar, ümum bəşəriyyət hətta bu agahlığa çatmalıdır. Yəni bu təfəkkür hakim olmalıdır bəşəriyyətin təfəkkür aləmində ki, gələk bir insan, səlahiyyətli bir insan gələ, bizlər ondan mütləq itaat edək. Aydındır. Baxın, mən dəlilim nədir? Bunun dəlilim nədir? Dəlilim. Qoy dəlilim nə deyim, siz sonra deyin. Dəlilim budur ki, Allah Tala Həzrəti Adəmə səcdə deyəndə, təzim deyəndə bütün mələklərə əmr edir. Bütün mələklərə əmr edir. Yəni, bütünlük söhbəti var. Aydındır. İmamət, yəni ki, ictimai ilahi hakimiyyət. Aydındır. Bütün insanlar gərək bu hakimiyyəti qəbul edə. Aydındır. Bəli, buyurun sualınızı. Siz ki, ictimai məniyyət dediniz də, ictimaiyyət də. Belə bir cəmiyyət yaşanmayıb da hələ. Mən deyərdim ki, var. Mütləq məniyyətin sındıran cəmiyyət var. Mənim nəzərimə var. Amma bilirsiniz necə var? Məcburi şəkildə. Pulla. Zülümlə. Aydındır. Amma Allah övliyaları zülm etmir. Allah övliyaları insanın düşüncəsinə hörmət qoyur. İnsan düşüncə ilə bura çatmalıdır. İnsan əgər düşüncə ilə çatmasa bura, nəyin sayəsində çatacaq bu agahlığa? Məcburiyyət sayəsində, zülm sayəsində. Nə qədər zülm sayəsində günləri məcbur olub, əylənlər var, sınanlar var, bir zərrə məniyyəti olmayanlar var ki, bütün insani keyfiyyətlərin əldən veriblər. Buyurur ki, rəvayətdə buyurur, əgər malınızı Allahın övliyasının yolunda xərcləməsəniz, tağut yolunda xərcləyəcəksiniz. Yəni, bu avtomatik. Mal yəni ki, hətta ağlıvı, istedadlı. Əgər ilahi yolda xərcləməsən, sabah gedib zalimin qabağında əyiləcəksən və orada artıq səni məcburən sındırırlar. Aydındır, məcburən sındırırlar. Tarixdən o qədər əsas gətirmək olar. Əsələn, bu əqli məsələdir. Tarixdə olur, Həzrət Əleyhisselamı beyyət eləməyən biri öz məniyyətinə sığışdırmır. Gedir zaman yetişir Maviyyənin ayıqına beyyət edir. Əhsən. Əlimdə işim var. Dünyanın xasiyyəti budur. Amma Allah Təbarək və Teala, çox sağ olun. Allah Təbarək və Teala insan razıdır insan cəhənnəmə gedə, zülmə məruz qala, amma onun məniyyətin, ağlın sındırmaya. Aydındır. Razıdır cəhənnəmə. Razıdır. Sözü 10 il qabaq sizdən eşitmişəm usta. Hələ də zehnimdə fırlanır. Əlbəttə bu mənim də öz sözüm deyil. Mən də bunu alimlərdən istifadə eləmişəm, ustadlardan. Bəs Allah Təala insanın agahlığına, insanın ağlına o qədər dəyər verir. Hətta deyir, sən özün-özvə dəyər verməsən, cəhənnəmə layiq olursan. Aydındır. Bəli, qardaşımız, Allah razı olsun. Bəs biz artıq bu məsələyə cavab verdik. Allahdan qeyrisinin müqabilində mütləq məniyyət sındırmağa bizə ixtiyar verilib ya yox? Buna cavab verdik. İkinci, nəyə görə? Nəyə görə Allahdan başqasının müqabilində mütləq məniyyətimizi sındırmalıyıq? Nəyə görəsi də bir dənə cümlədir. Çünki onlar Allah müqabilində mütləq məniyyətlərin sındıra biliblər. Necə ki, Həzrət Əldən də dedim, mən heç kimə bir dəfə, bir nəfərə də yaxşılıq etməmişəm. Amma bu mənada ki, bütün yaxşılıqlar Allahındır. Aydındır. İnsan əgər bu agahlığa çatsa, bu agahlığa çatsa, həm dünyadan ləzzət aparacaq, həm ibadətdən, həm ahirətdə yüksək məqama çatacaq. Mən çox xahiş edirəm, biz bu agahlıq ilə ibadət edək. Birdən gördüm, məniyyət gəlir. Özü tez müqayisə elə kimlərlə, özündən yuxarı səviyyəli insanlar ilə. Görə o
Mən kiməm ki, məsələn, tutaq ki, mən 2 rükət namaz qıldım. Mən sözüm çoxdur ya bu barədə. Sadəcə artıq bunun özün izah vermək üçün yenidən mən izahlar verməliyəm. Amma gəlirik Kərbəla hadisəsinə. Kərbəla hadisəsində bəs insanlar 30 min, əgər təəccüb eləmin, 30 min əgər gəlirsə müharibəyə, qəlbləri imamladırsa, amma şəmşirləri imama qarşıdırsa və hətta ki, Kərbəla hadisəsində bu da var ki, deyirlər Xanım Zeynəb, elə roza olaraq söhbətimin axırında elə bunu roza kimi deyim. Xanım Zeynəb deyir, gördü ki, ağa İmam Hüseyni atdan yerə yıxdılar. O qədər yaraladılar, atdan yerə yıxdılar. Və bunu da bilirsiniz ki, Xanım Zeynəb İmam Hüseynə, qardaşına çox bağlı idi. Həddindən artıq. Tarixdə var ki, hətta körpə olanda, beşiyində olanda İmam Hüseyn gələndə onun beşiyinin kənarında sakit olurdu, aram olurdu. Və deyirlər hətta çox təəccüblüdür. Gəlirdi namaz qılmaya, azan deyirdi, azanı deyəndən sonra əvvəl bir Hüseynə baxırdı, qardaşı Hüseynə. Sonra başladı iqamə deməyə. Biz bunları başa düşmürük. Bu ilahi bir qardaş bacılıq, bu ilahi bir sirdir. Və hətta izdivac edəndə, ailə quranda Əbdullaha deyir, mən bu şərtlə sənlə ailə qururam ki, Hüseyn səfərə çıxsa, mən də onunla həmrah olacağam. Yəni o qədər Hüseynə bağlı idi. İndi təsəvvür eləyin, bacısı Zeynəb indi Hüseyndən ayrılmalıdır. Təbii ki, biz bunu başa düşmürük, amma bu misallarla, bu hadisələrlə bəlkə nə isə qəlbimiz biraz kövrələr. Xanım Zeynəb görür ki, qardaşı İmam Hüseyni atdan yerə yıxdılar. Bu vaxtı xeymədən çıxır, bu səhnəni görür, fəryad eləyir. Ahu nalə edir. Və hətta görür Ömər Səd məlun, Allah lənət eləsin, baxır. Xanım buyurur ona, Əyyuq təllu Əbu Əbdillah və əntə tənzur. Əbu Əbdillah şəhadətə yetir, amma sən isə tamaşa edirsən, sual verir ona. Deyir Ömər Səd, üzün döndərir o yana, heç nə demir, ağlayır. Niyə ağlayır? Bilmirəm. Amma mənim sözümün gətirdiyim sıfata uyğun, bu etdiyim söhbətə uyğun, həmin o məniyyət söhbətidir. O bir zərrə məniyyət qoymadı imam. Onlar gəldi bu faciəni törətdi. Allah daha yaxşı da məsumda bağışlamır o bir zərrəni. Səndə məndə bağışlayar. Amma məsumda bağışlamayacaq. Bir zərrə əgər sənin qəlbində ona məniyyət olsa, sən ona qarşı cəbhə quracaqsan. Yəni özündən asılı olmayaraq. Allah orada bağışlamır. Çatdıra bilirəm, aydın olur. Bəli, Demək bəli. o, bəli. Hətta sonra deyir, xanım Zeynəb üzün tutur orada olanlara, imama daş atanlar, qılınc vuranlar, hətta əlində heç nə yoxdur. Yerdən daş götürüb daş vururdular ağaya. Xanım orada onlara qayıdır, deyir, siz əma fikum muslim. Sizin aranızda müsəlman yoxdur, müsəlman deyilsiniz. Deyir bu vaxtı bunlar, həmin bu insanlar da mat qalırlar. Tarix yazır bunu, Aşura yazır. Deyir heç nə demirlər. Mat mətəl baxırlar, ağlayırlar hətta. Hətta ağlayırlar. Niyə ağlayırlar? Niyə heç nə deməyə sözləri yoxdur? Saniyələrdir artıq. Niyə sözləri yoxdur deməyə? Bu məsələyə qayıdır. Çünki məniyyətlərin sındıra bilməyiblər imamın qarşısında. O bir zərrə bütün imamı dəvət edəndə dünya mənfəətləri niyyətlərində olub, qəlblərində olub. Bir zərrə təkəbbür olub. Allah bu hadisədə o bir zərrədən keçmir. Çünki Hüseyni dəvət ediblər. Səni məni dəvət eləsəydilər bilə təşbih, Allah bağışlayardı. Aydındır?